Fitrə zəkatı haqqında, fitrə zəkatı da deyilir, fitrə sədəqəsi də deyilir. Fitrə zəkatı bayramın ilk gecəsi, yəni bayramdan əvvəl 2 gün çıxarmaq olar. Peyğəmbərimiz s.ə.v kölə və ya azad, kişi və ya qadın, kiçik və ya böyük bir müsəlmana fitrə zəkatını yəni vacib etmişdir. Yəni 3 kilogram dənli bitkilərdən. Xurmadır, mərcidir, undur, düyüdür, fasulyadır, noxuddur. Bunu həmçinin cəmaat bayram namazı qılmadan öncə fitrəni verməyi əmr edir. Yəni artıq sabahdan çıxarmaq olar. 28-i, 29-u, amma bayram namazına qədər. Bayramdan sonraya saxlasanız, o adi bir sədəqə sayılır. Fitrə zəkatının hikməti bunlardır. Orucda olan nöqsanları tamamlamaq, kasıbları bayram günündə sevindirmək, başqalarına dilənməkdən qurtarmaq. Yəni, kasıb insanların haqqıdır. Geyib kimsə bayram günü kimdənsə bir şey istəməsin. Ramazan ayı üçün fitrə zəkatı namaz üçün olan səhv səcdəsi kimidir. Səhv səcdəsi namazda olan əskiliyi aradan qaldırır. Fitrə zəkatı da orucda olan qüsurları tamamlayır. Bugün də bayram günü kasıbları istəməkdən qurtarın deyir Peyğəmbərimiz s.ə.v. Yəni, kasıblar bayram günündə ehtiyaclarını aradan qaldırın ki, başqalarından bir şey istəməsinlər, onlar da evlərində yemək bişirsinlər. Həmçinin Peyğəmbərimiz buyurur ki, fitrə zəkatını oruç tutanın pis və boş-boşuna etdiyi əməllərdən təmizlənməsi və kasıbların doyması üçün vacib edilmişdir. Kim onu bayram namazından öncə çıxararsa, fitrə zəkatıdır. Kim namazdan sonra çıxararsa, yəni sədəqədir, fitrə sayılmaz. Hansı halda bunu qida məhsullarından verilir? Qida məhsullarından verilir. Hansı halda sən pulla verə bilərsən? Yəni, sənin ətrafında heç kimsə yoxdur. Sən kimlərəsə bu pulu göndərirsən, onlar alıb bayramdan 2 gün əvvəl bunu versinlər. Olur, misal üçün, məscidlərdə olur, başqa yerlərdə olur. Kimlərsə bir 10 nəfər, 20 nəfər yığışırlar, 3 nəfər yığışırlar. Yəni, hər kəs toplayır bir yerə, pulunu göndərir, ya bank kartı ilə göndərir. Amma o insanlar əmin insanlar olmalıdır ki, bayramdan 2 gün əvvəl onu alıb qida məhsullarına verməlidir. Yəni, biz də bunu edirik, hər zaman edirik. Öz dindarlar aramızda edirik. Keçən ildə bunu etdik, bu ildə edirik, Allaha həmd olsun.